Şəkidə Aikido üzrə Respublika seminarı keçirilib. Ustad dərslərini Azərbaycan Aikido Federasiyasının prezidenti 6-cı Dan Fərhad Ələsgərov keçirib. Cümhuriyyətin 150-yi münasibəti ilə keçirilən seminara Şəki ilə yanaşı Bakı, Gəncə, Oğuz və digər bölgələrdən də idmançılar qatılıb. Təlimlərin əsas məqsədi Aikidonun kütləviliyini və bölgələrdə olan idmançıların ustalıq səviyyəsini artırmaqdan ibarətdir. Məhz Şəki şəhərində həmçinin bizim bu tədbir Şəkidə Aikidonun 10 illiyi ilə də bağlı üst-üstə düşür. Ona görə bu tədbirin burada keçirilməsi məhz məqsədə uyğun oldu.